بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. Salam əziz dəyərli qardaşlar. Bugünkü mövzumuz içtihad və təqlid məsələlərinə daha dərindən yanaşmaq. Daha dərindən deyəndə keçən dəfəkinə nisbətən daha dərindən yanaşacağıq inşallah. Deməli, ələm müctəhidi tanımağın yolları. Ələm müctəhidi tanımağın 3 əsas yolu var. Bunlardan birincisi odur ki, insanın özü bir şəxsin ələm olmasına yəqinliyi və ya xatircəmliyi tapsın. Məsələn, bu adam özü bu sahədə o qədər mütəxəssis olsun ki, gedib müştəhidlərin ələmliyi, hansının hansı sahədə ələm olduğunu tapa bilsin, bilə bilsin. Birinci yol budur. İkinci yol odur ki, ələm müştəhidi başqalarından seçə bilən İki ədalətli və alim şəxs bir müştəhidin ələm olmasını təsdiq etsin. Bu şərtdə ki, həmin xüsusiyyətlərə malik olan iki adil və alim şəxs onun dediklərinin əksini söyləməsinlər. Məsəl üçün, iki dənə alim, ruhani, bu məsələlərdən başı çıxan bir insan gəlib bizə desə ki, tutalım, filan müştəhid ələmdir, ona təqlid edin. Əgər iki dənə başqa ruhani gəlib, yəni onun kimi ədalətli, alim, ruhani, onların əksinə deməyənə kimi biz həm müştəhidi ələm bilib təqlid edə bilərik. Üçüncü yol buydu ki, bir müştəhidin ələm olması cəmaat arasında o qədər məşhur olsun ki, insan üçün yəqinlik və ya xatircəmlik hasil olsun. Məsəl üçün, bizim regionda bir neçə müştəhid var ki, çox məşhurdur və onların ələm olmağı artıq, yəni məşhurluq səbəb olub ki, insana onların ələmliyi haqqında xatircəmliyi gəlsin. Müştəhidin fətvasını əldə etməyin yolları. Digər mövzumuz budur. Müştəhidin fətvasını əldə etməyin 3 yolu var. Biri odur ki, ən güvənilir odur ki, müştəhidin özündən eşitəsən. Bir fətvanı gedəsən, məsəl üçün, məsələn, baş salasan, müştəhidin özü sənə desin bir fətvasını. İkinci odur ki, iki nəfər ədalətli şəxsdən eşitməklər. Məsəl üçün, iki nəfər ədalətli şəxs deyir ki, filan müştəhid belə deyir. Bu məsələdə, məsəl üçün, bu məsələnin hökmü belədir. Hətta bir nəfər ədalətli şəxs də kifayət eləyər, ancaq bu o şərtdə olar ki, sən həmin ədalətli şəxsin sözündən xatircəmliyi əldə edəsən. Biləsən ki, bu 100% doğru deyir, bu yalan danışmaz. Bir ədalətli şəxs də həmin şərtlər daxilində, yəni yetərlidir. Üçüncü yol isə budur ki, fətvanı etibarlı risalədən əldə eləyəsin. Məsəl üçün, müştəhidin razılığı, müştəhidin razı olduğu, çapına razı olduğu bir dənə risalədir. Məsəl üçün, Azərbaycanda getmişəm, tərcüməsini almışam, müştəhidin dəftərxanası da buna icazə verib, o risalədən oxusam, deməli elə müştəhidin hökmü kimidir. Yəni ki, etibarlıdır. Müştəhidin nəzərləri. Müştəhidin nəzərləri 4 cürdür. Bu nəzərlər bunlardan ibarətdir. Məsəl üçün, birinci, hökm. Hökm, müştəhidin müəyyən bir mövzuda nəzərinə deyilir. Məsələn, müştəhid hökm verir ki, sabah Şəvval ayının biridir və yaxud sabah Ramazan ayının biridir, sabah fitr bayramı günüdür. Yəni, bu hökmdür. Belə ümumi nəzərinə bir mövzuda nəzərinə müştəhidin hökm deyilir. Fətva, ikinci fətvadır müştəhidin nəzərlərində. Fətva isə müştəhidin yəni ümumi şəkildə bəyan etməsidir. Müştəhidin hər hansı bir hökmü ümumi şəkildə bəyan etməsidir. Məsəl üçün, müştəhid hökm verir ki, müqəllidlərinə vacib orucu olan şəxsin müstəhəb orucu batildir. Yəni, bu fətvadır. Üçüncü isə ehtiyat vacibdir. Məsəl üçün, ehtiyat vacib belə bir şeydir ki, ehtiyat vacibdən əvvəl və ya sonra hökm olmur. Yəni, hökm üzr istəyirəm, əvvəl və ya sonra fətva olmur. Məsəl üçün, müştəhid hökm verir ki, ehtiyat vacib budur ki, məsəl üçün, domino oynamayasın. Düzdür. Hökm vermir. Məsəl üçün, demir, fətva vermir üzr istəyirəm. Fətva vermir, demir ki, domino oynamaq haramdır. Deyir ki, ehtiyat vacibə görə haramdır. Yəni, bu o deməkdir ki, sən bu məsələdə başqa müştəhidə də təqlid edə bilərsən, ya da ki, həmin müştəhiddə qalsan, həmin məsələdə gərək ehtiyat vacibə əməl eləyəsən və o məsələni tərk eləyəsən.
Yox, başqa bir nəfər, məsələn, başqa ələmlik səviyyəsini gözləməkdə, başqa müştəhid deyirsə ki, yox, oynaya bilərsən, problem yoxdur, halaldır, sən ona udul eləyə bilərsən, ələmlik şərtini gözləmək şərtinə, onu da inşallah qabaqcı dərslərdə deyəcəyik. Digəri isə ehtiyat müstəhəbdir. Ehtiyat müstəhəbdən isə ya əvvəl ya da sonra fətva olur. Yəni, bu məsələdə başqa müştəhidə kesmək olmaz. Məsələn, müştəhid hökm verib ki, ehtiyat müstəhəb budur ki, təsbihat-ı ərbəni 3 dəfə deyəsən. Amma bir dəfə demək vacibdir. Yəni, bu bir dəfə demək ki, vacibdir. Buradakı hökm verib müştəhid. Sən bunda hökm üzr istəyirəm, fətva verib, fətva. Sən burada başqa müştəhidə keçə bilməzsən. Gərək o müştəhiddə qalasan. Ya ehtiyat müstəhəbə əməl eləyəsən, ya da ehtiyat müstəhəbə əməl eləyəsən, ya da ki vacibə. Ən azından bir dəfə deməlisən. Ehtiyat müstəhəbə eləyirsən 3 dəfə demə. Əgər müştəhid bu 4 nəzərləri keçdikdən sonra 2 əsas məsələ var ki, bunu vurğulamaq istəyirik. Əgər müştəhidin fətvası dəyişsə, müqəllid də yeni fətvaya əməl eləməlidir. Məsəl üçün, müştəhid fətva verir ki, şəhərin çıxacağı, məsəl üçün səfərə gedəndə, şəhərin çıxacağı insanın öz evindəndir. Bir az keçir, məsəl üçün, deyir, yox, məsəl üçün, şəhərin çıxacağı başqa yerdəndir. Gərək o ikinci ki dəyişdi, gərək onu əməl eləyəsən. Yəni, həmin müştəhiddəsənsə, gərək onun ikinci dediyini əməl eləyəsən. Hökmü dəyişdi, gərək sən də təqlidi ona uyğun aparasın. İkinci məsələ budur ki, əgər mükəlləf bir şəxs öz ibadətlərini müəyyən bir müddət təqlidsiz yerinə yetirib. Bunun vəzifəsi nədir? Məsəl üçün, müəyyən bir müddət insan ibadətlərini təqlidsiz yerinə yetirib. Burada iki əsas məsələ ortaya çıxır. Həmin əgər şəxs sonradan kiməsə təqlid eləyəndə, əgər onun o təqlidə kimi elədiyi əməllər həmin müştəhidin fətvalarına uyğun olsa, o əgər şeyin miqdarını bilsə də, ibadətlərinin miqdarını bilsə də, bilməsə də səhihdir. Yəni, bir adam ki, düz yerinə yetirib də, həmin müştəhidin fətvasına uyğun yerinə yetirib ibadətlərini səhihdir. Həmin ibadətlər səhihdir. Problemi yoxdur. Amma ki, ibadətlərini təqlid etməli olduğu müştəhidin fətvalarına uyğun yerinə yetirməsə, bunda da iki dənə məsələ ortaya çıxır. Əgər miqdarını bilirsə, məsəl üçün, mən bilirəm ki, 5 gün namaz qılmışam təqlidsiz və səhv olub. Müştəhidin fətvalarına əsasən səhvdir namazın. Onda gərək 5 günün namazın qəzasını yerinə yetirim. Yox, əgər miqdarını bilmirəmsə, bilmirəm məsəl üçün, neçə gün qəza qılmışam, bir ay qılmışam, 3 ay qılmışam, yəni səhv qılmışam. Gərək o qədər qılım ki, mən yəqin olum ki, day, füsədə, yəni hamısını yerinə yetirmişəm. Məsələn, mən Şəkidə qalmışam, 2 ay belə qılmışam, yoxsa 3 ay. Gərək 3 ayı da qılım ki, bilim ki, hamısı boynumdan getdi. Yəni, o qədər qılım ki, bilim ki, day, hamısını yerinə yetirmişəm. Bu məsələ də belə. Bildiyimiz kimi, keçən mövzuda müqəllid, mərcəi təqlid, möhtəd bu məsələlərin, bu terminlərə aydınlıq gətirdik. Bugün isə mükəlləf terminini istəyirik aydınlıq gətirək. Mükəlləf o şəxsə deyilir ki, yəni bu şəxsin boynuna təklif düşsün. Yəni bu şəxsin şəhri vəsvəsi olsun. Mükəlləf o şəxsə deyilir. Mükəlləf olan şəxs əhkəma yerinə yetirməsi vacibdir həmin şəxsin. Mükəlləfin də iki dənə şərti var. Gərək aqil olsun və baliğ olsun. Aqil odur ki, yəni əqli zəhddən sağlam olsun. Yəni dəli olan şəxsə, ağlı olmayan şəxsə təklif düşmür, mükəlləf olmur. Baliğ isə o şəxsə deyilir ki, yəni bu adam həddi buluğa çatsın. Həddi buluğun özünün də 3 əlaməti var. Həddi buluğun əlamətləri odur ki, birincisi budur ki, qarnın altında və övrətin üstündə qalın tüklər bitsin. Belə bir şey olsa, bu həddi buluğun əlaməti deyil. İkinci həddi buluğun əlaməti odur ki, məni xaric olsun. Yəni, bu istəyir bütün hallarda. Hər hansı bir yolla insandan məni xaric olsa, artıq o həddi buluğun əlamətidir. Üçüncü də odur ki, qəməri tarixi ilə kişilərdə 15 yaş, qadınlarda isə 9 yaşın tamam olması. Əgər bu yaş qadınlarda və kişilərdə bu yaş tamam olsa, bu da həddi buluğun əlamətidir. Və bu 3 əlamətdən hər hansı biri, ya hamısı bir yerdə, ya bir dənəsi baş verdi,
deməli həmin adam həddi buluğ olub. İlk iki əlamət baş verməsə, yəni qarnın altında və övrətin üstündə qalan tüklər bitməsə, məni xarici olmasa, həmin adam artıq ki, oğlandırsa, kişidirsə, 15 yaşına çatdı həddi buluğ olur, qadındırsa, 9 yaşına çatdı həddi buluğ olur. Amma bu yaşlardan əvvəldə o iki əlamətlərdən hər hansı biri olsa, yenə də həddi buluğ olur. Və insanın həddi buluğ yaşı mütləq qəməri tarixi ilə götürülməlidir. Yəni, bizim tariximiz bizim ölkədə tətbiq olunan şəmsi tarixdir. Məsələn, İran İslam Respublikasında qəməri tarixi tətbiq olunur. Yəni, qəməri tarixində hər bir il, şəmsi tarixin hər bir ilindən 10 gün 18 saat azdır. Məsələn, onda belə olur ki, qızların 9 yaşının alınmağı üçün biz şəmsi tarixlə qızların 9 yaşını hesablayanda, gəlir şəmsi tarixdən 97 gün 22 saat çıxaq ki, qəməri tarixlə 9 ilin 9 yaşlı bir adam alınsın. Şəmsi tarixində də ki, 15 yaşda oğlandırsa, məsələn, 15 ilin günə vurub, ondan 163 gün 6 saat çıxmalıyıq ki, qəməri tarixli oğlan alınsın. Yəni, mən əgər 15 yaşından, şəmsi tarixi ilə 15 yaşından hesablayıramsa, mükəlləf olduğum təklifə düşdüyüm vaxtı, ondan bu yana hesablayıramsa, gələk üstünə 163 gündə gəlim, çünki o qəməri tarixi ilə hesablamalıydım. Bugünkü dərsimiz də burada bitir. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuh.